məndə bir qafiyə var kim deyəcək mən deyəni məndə bir qafiyə var kim deyəcək mən deyəni məndə bir qafiyə var kim deyəcək mən deyəni tutaram burada rəqiblərimə bu gün tor kimiyəm yaxşı aldışda gəlir zor kimiyəm zor kimiyəm mən əruz barədə qardaş professor kimiyəm desə 3-4 nəfər alim deyəcək mən deyəni desə 3-4 nəfər alim deyəcək mən deyəni bir əruz qafiyə var kim deyəcək mən deyəni Dairim bir neçə söhbətlər ürəyməlisən Mənə məxsusdur bugün Qalıramsa, yəni dövrəm mənə məxsusdur bugün Çəkəcəm pünhanı pünhan mənə məxsusdur bugün Nə qladiyatı bu meydan mənə məxsusdur bugün Profesör nədir meydan mənə məxsusdur bugün Eliyənlər mənə təzim deyəcək mən deyəni Eliyənlər mənə təzim deyəcək mən deyəni Sözün olum imkan Elə meyxan edilən sözün olum heyrani Əlinincə göysayda gözəl keçir dövrani Əli başlayan kimi ucay sökür pünhani Düşünürdüm ki mülayim deyəcək mən deyəni Düşünürdüm ki mülayim Ay şairim bir necə söhbətinə ürək versəm mən Bunlar ilə gedərəm çətinə ürək versəm mən Böyük Allahın ədalətinə ürək versəm mən Onda axırda o hakim deyəcək mən deyəni Onda axırda o hakim deyəcək mən deyəni Vurmaram ömür boyu meyxana sənətinə ləkə Xridarlar bazarıb pünhanın əziyyətini zəkə Belə deyirsən ki, axırda deyək təşbətəkə Mən görüm bu əli müəllim deyəcək mən deyəni Mən görüm bu əli müəllim deyəcək mən deyəni Əlindən özüm yerinə durub, burda barağa saram Bir kəlmə deyənməsəm, pataloqdan ayağa saram Yüz dənə dostum ola, hamısına qulağa saram Bilirəm axırda qəlbim deyəcək mən deyəni Bilirəm axırda qəlbim deyəcək mən deyəni Mən sonda çörək kəsmişdim Əvvəlcə salam verib, sonda çörək kəsmişdim Bu həci ilə 2010-da çörək kəsmişdim Həmən oğlandırsa daim deyəcək mən deyəni Həmən oğlandırsa daim deyəcək mən deyəni Həm meydanda qonağın ehtiramın saxlayarsan hər anda Əlini elə sıxacam mən bu saat meydanda Olacaqdır mənə təslim deyəcək mən deyəni Olacaqdır mənə təslim deyəcək mən deyəni Müşaviyyət eyləməyə qopuz vardı Elxanda Müşaviyyət eyləməyə qopuz vardı Elxanda Bu cılız qafiyyədir, otuz vardı Elxanda Əruza qalsa əgər əruz vardı Elxanda Ola bilsin ki, bu xadim deyəcək mən deyəni Ola bil... Gəl çalasan yoxsa, nə, nə dəbul? İxilan vaxtı bir itət satım imdadına mən Bu cavab deyə ötürüm, qoy sözün ustadına mən Bu cavab deyə ötürüm, qoy sözün ustadına mən Əliyən mən nə deyim, qurban olum adına mən Edib Allahına təzim deyəcək mən deyəni Edib Allahına təzim mən Çalışan bir dəfə hər yerdə qabaq durmaq üçün Güz ver Allah, bədən altında ayaq durmaq üçün Məni Allah yaradıb yetmə dayaq durmaq üçün Kəsərəm dilimi ki, zalim deyəcək mən deyəni Kəsərəm dilimi ki, zalim deyəcək mən deyəni Zalim olmamışam, yaxşıların adı olub Sözə qiymət verən əksər vətən əvladı olub Söz əruzdandısa, aydın kimi ustadı olub O deyirdi, pünhan azim deyəcək mən deyəni O deyirdi, pünhan azim deyəcək mən deyəni İmanın olsa əgər rəhm eləyərsən əsirə Saxlayın meyxananı, gəl keçək qəzəl şeyrə Elxanı bağlayaraq göndərəcəm ki Dəmirə. Baxma Elyirə hələ hincim deyəcək mən deyəni Baxma Elyirə hələ hincim deyəcək mən deyəni Bax kimi qəbul edirəm pünham mən Demə ki, yad kimi qəbul edirəm pünham mən Səni ustad kimi qəbul edirəm pünham mən Keçəcəm tələb və təlim deyəcək mən deyəni Keçəcəm tələb və təlim deyəcək mən deyəni Mən də gəlib qurbanı oldum pünham Sən yaxşı söz demirsən heyran oldum pünham Müşküvün tarının qurbanı Qurbanı oldum pünha Yenə mizraba bu rasim deyəcək mən deyəni Yenə mizraba bu rasim deyəcək mən deyəni Bir əruz qafiyə var kim deyəcək mən deyəni Bir əruz qafiyə var kim deyəcək mən deyəni Hə, bir kəlmə mən deməsəm, hamı deyər laxlamışam Bir kəlmə mən deməsəm, hamı deyər laxlamışam Qapını özüm asır, sonra özüm bağlamışam 20 ilə yaxındır ki, sözün, sehrin saxlamışam
Edərəm hamısını tilsim deyəcək mən deyəni. Edərəm hamısını tilsim deyəcək mən deyəni. Mənə çox maraqlıdır kim deyəcək mən deyəni. Mənə çox maraqlıdır kim deyəcək mən deyəni. Ay yanacaqdır bəşərin haqqı götürmürsə gözü. Yanacaqdır bəşərin haqqı götürmürsə gözü. Son əmanət qoyub evladını peyğəmbər özü. Zamanın sahibi ancaq dilə gətirər bu sözü. Bu cahan mülkü bu iqlim deyəcək mən deyəni. Bu cahan mülkü bu iqlim deyəcək mən deyəni. Diyərəm meyxananı vardı məndə istimda. Diyərəm meyxananı vardı məndə ilhamda. Ehtiyac olmayıbdı zərrə qədər reklamda. Fala baxdırma ginan tüm haldı islamda. De münəccim deyəcək mən deyəni. Sən deyirsən ki münəccim deyəcək mən deyəni. Sən deyirsən ki şükür belə qardaş yana. Ustadınla qırışırsan batar əlimiz qana. Məcbur eləyir məni az yaşda düşüm zindana. Sonra hər gün mənə təqvim deyəcək mən deyəni. Sonra hər gün mənə təqvim deyəcək mən deyəni. Bu müsəlmanlar üçün vacib olan kəs gələcək. Bu müsəlmanlar üçün vacib olan kəs gələcək. Zülümü məhv eləyəcək qalib olan kəs gələcək. Bu cahan mülkünə də sahib olan kəs gələcək. Ruzi məhşər günü qaim deyəcək mən deyəni. Ruzi məhşər günü qaim deyəcək mən deyəni. Oxşarım yoxdur mənim tənlə höcətləşməzdim. Belə ki özüm mənəm mənlə höcətləşməzdim. Yeri va olsam əgər mənlə höcətləşməzdim. Xiridarlar da yetim deyəcək mən deyəni. Xiridarlar da yetim deyəcək mən deyəni. Elə şair gedibdir fikrə. Dedigin meyxanalar düz oturubdur bətürə. Dedigin meyxanalar tam oturubdur bəhirə. Pürhan da biraz gedib gəlsə əgər kür dəmirə. Kesəcəm mən buna təlim deyəcək mən deyəni. Kesəcəm mən buna təlim deyəcək mən deyəni. Mən də bir qalqı yəcək. Haradasa qış başqadır, yaz bənzərdir. Halal olsun sizə söz bənzər, avaz bənzərdir. Könlümün naləsinə tar səsi az bənzərdir. Xırda mizrabla toxun sim deyəcək mən deyəni. Xırda mizrabla toxun sim deyəcək mən deyəni. Boyanan vaxtı o vaxt kərbi bəla alqanə. Ağladı göydə mələylər o böyük üsyanə. Ağladı göydə mələylər o böyük üsyanə. Birinci Həzrət Hüseyn çıxmadı ki meydanə. Əli Əkbər hələ qasim deyəcək mən deyəni. Əli Əkbər hələ qasim deyəcək mən deyəni. Yaxşı meyxanı dindən gəlir əhsənə kəbli. Dənöşün sözdə atırsan durub tənə kəbli. Elxanın qol gücü var güc eləyir mənə kəbli. Silah eləyim mənə təhkim deyəcək mən deyəni. Silah eləyim mənə təhkim deyəcək mən deyəni. Bilən də yaxşı bilir sənətdə qoydum izimi. Yummuşam bağlamışam haqqa baxışsın gözümü. Yummuşam bağlamışam haqqa baxışsın gözümü. Təqdimi mən deyəcəydim uğurladın sözümü. Bu ağzın açanda bildim deyəcək mən deyəni. Bu ağzın açanda bildim deyəcək mən deyəni. Sağ ol. Sağ ol qardaşım, sağ ol. Əladır, gözəldir, maşallah. Sağ ol.